Meyxanaçı Rəşad Əmirov məhkəməyə aparılıb. Qalan Yüz xəbər verir ki, bu barədə görüntülər İctimai TV-də yayımlanıb. Qeyd edək ki, gecə saatlarında 79-cu il təvəllüdlü Mehdiyev İskəndər Namiq oğlunu qətlə yetirən meyxanaçı 1984-cü il təvəllüdlü Rəşad Əmirova Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Onun əməli sübuta getirilərsə, onu 9 ildən 14 ilə qədər müddətə azadlıqdan məhrum etmə cəzası gözləyir.